Noyabrın 8-də Xankəndi şəhərində vətən müharibəsində əldə edilən zəfərin 3-cü il dönümünə həsr olunan hərbi parad keçirilib. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva və oğulları Heydər Əliyev paradda iştirak ediblər. Noyabr 8 Zəfər günü ilə əlaqədar Laçın şəhərində hərbi orkestrin müşayiəti ilə hərbi qulluqçuların yürüyüşü təşkil olunub. Saat 10:00-dan başlayaraq Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Laçında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin və Bakı Abadlıq Xidməti MMC-nin birgə təşkilatçılığı ilə keçirilən bayram tədbirində ilk olaraq dövlət himni səsləndirilib. Daha sonra yürüyüş olub. Bayraq meydanından start götürən yürüyüşdə hərbiçilər, Laçın sakinləri, hərbi orkestrin müşayiəti ilə Laçın şəhərinin Seyrangah adlı ərazisinə qədər yürüyüş ediblər. Qeyd edək ki, 8 noyabr zəfər günü ilə əlaqədar bugün həmçinin Bakıda, Gəncədə, Bərdə, Füzuli şəhərlərində və Zəngilan rayonunda hərbi orkestrlərin müşayiəti ilə hərbi qulluqçuların yürüyüşləri təşkil olunur.